Salam, hörmətli dinləyicilər, hər vaxtınız xeyir. Bu videoda mən sizə 2025-ci il abituriyent bir jurnalında çıxan ikinci qruplar üçün riyaziyyatdan model testlərin həllini izah edəcəyəm. Birinci çalışmamız belədir. Birinci çalışmamız A bərabərdir 2 üstü 4, 3 üstü K, 5 üstü 8'dir. B də bərabərdir 2 üstü 3, 3 üstü 5, 5 üstü 10'dir. C də bərabərdir 2 üstü n, 3 üstü 7, 5 üstü 6'dır. Natural ədədləri. Burada deyir əbob AB-nin əbob BC-yə nisbəti nəyə bərabərdir? 1 bölünsün 27 vurulsun 5 üstü P olarsa deyir KMP cəminin ən kiçik qiymətini, cəminin ən böyük qiymətini deyir tapın. İndi gəlin bu məsələni həll edək. Əbob AB bölünsün əkob BC. Ya bunu tapaq. Biz də bilirik ki, buna bərabərdir, amma bunu gəl yuxarıdakılardan istifadə edib tapaq. A ilə B-nin əbobi o deməkdir ki, burada olan vuruqlardan ən azı qədər, ortaq vuruqlardan ən azı qədər olmalıdır. Biz də bilirik 2 üstü 4, 2 üstü 3'dürsə, deməli 2 üstü 3 olmalıdır. 3 üstü K ilə 3 üstü 5'i biz qeyri-müəyyənlikdə saxlayaq, amma 5'lərdən bilinir ki, ən az 5 üstü 8'dir. Qaldı əbobda bir dənə 3'ü seçmək. Əbobda 3'ü seçmək üçün elədik saxlayaq burada. 3 üstü K elədi 5 üstü 3 üstü 5. 3 üstü 5. Məxrəcdə əkobu biz seçəndə bilirik ki, B ilə C-nin ən azı birində olan və ən çox vuruğun götürürük. Burada da 2 üstü 3 üstü bilinmir, amma 3 üstü 5, 3 üstü 7 isə 3 üstü 7'ni götürürük. Burada 5 üstü 10, 5 üstü 6'dan da nəyə götürürük? 5 üstü 10'u götürürük əkobda, BC-də. Vurulsun əkob, qaldı 3'ləri seçmək. 2'ləri seçmək. 2 üstü 3 ilə 2 üstü n. O da bərabərdir. Bunları ixtisar keçsək. 5 üstü 10'dan 5'ə. Burada qalacaq 2 üstü 3. Burada qaldı 5 üstü 3 üstü 7. Getmədi. 5 üstü 2 qaldı. Yuxarıda da qaldı əbob. Qaldı 3 üstü K, 3 üstü 5. Aşağıda da əkob elədi qaldı 2 üstü 3, 2 üstü n. Biz də bilirik bu nəyə bərabərdir? Burada yazılıb ki, 27 məxrəcdə 27 vurulsun 5 üstü P. Yəni 3 üstü 3, burada 5 üstü P-dir. Yuxarıda da 1'dir. Deməli 3 üstü yuxarıda qalmamaq üçün, getmək üçün biz də bilirik ki, bu 2 üstü 3 burada qalmamalıdır. Əkobda da ən çox 2 üstü 3 ilə 2 üstü n-dən ən çox hansıdırsa, böyük hansıdırsa o eləyir. O ədəd nə eləyir? Əkob eləyir. Burada da deməli 3 getmək üçün n 3'dən böyük ola bilmir. 3'dən böyük olsa, onda həmin 4 olsa, məsələn 2 üstü 4, 2 üstü 4 əkob eləyər. Onda məxrəcdə 2 qala bilər. Deməli, buradan nəticə çıxır ki, n kiçik bərabərdir 3. 2 üstü 3 çıxsa gedəcək. Maksimum bu kiçik də olsa yenə 2 üstü 3 olacaq. Burada isə baxırıq ki 3 üstü 3 qalıb. Deməli, əbobda ortaq nə eləməlidir? 3 üstü 3 qalmaq üçün K nə eləməlidir? K bərabərdir 4 olmalıdır ki, 3 üstü 4-dən 3 üstü 5'dən əbobdan 3 üstü 4 çıxacaq, gedəcək 3 üstü 3 qalacaq. Deməli, burada da K bərabərdir nə eləməlidir? 4. N 3'dən kiçik, K 4'dir. Amma P də baxırıq burada 5 üstü P'dir, burada 5 üstü 2'dir. Deməli, P də nədir? 2'dir. Bizə də deyir ki, K
n üstə gəl P-nin ən böyüklüyü. Ən böyük burada n-in yerinə 1, 2, 3-də 1, 2 də yaza bilərik. Amma ən böyük olduğu üçün onda bunun ən böyük qiyməti 3 üstə gəl 4 üstə gəl 2 eləyəcək. O da elədi ən böyüyü 9 elədi. Cavab elədi A bəndi. İndi isə eləyirik sizlə ikinci çalışmanın həllini. İkinci çalışmamız loqaritmik funksiyadır. Deyir funksiyanın təyin oblasını tap. Loqaritmik funksiyadan da bilirik ki, loqaritmanın daxilindəki ifadə 25 çıxılsın x kvadrat ciddi böyüdür 0 eləməlidir. 5 çıxılsın x də ciddi böyüdür 0 eləməlidir. Yəni bu sistem bərabərsizliyin həlli fx funksiyasının təyin oblasti olacaq. Biz də bilirik ki, buradan eləyəcək x kvadrat kiçikdir 25, x kiçikdir 5. Buradan da x kvadrat kiçikdir 25-dirsə nə deməkdir? Modul x kiçikdir 25, modul x kiçikdir 5 elədi. Bu da x kiçikdir 5. Modul x kiçikdir 5 olmaq, x mənfi 5 ilə 5 arasıdır. X də kiçikdir 5. Bunların ortağı nə eləyəcək? Bunların da bilirik ki, ortağı eləyəcək nə? 5-dən kiçik, amma mənfi 5-dən kiçik ola bilməz. Deməli, ancaq bu ortaq elədi bu. Deməli, cavab elədi x daxildir, mənfi 5 ilə 5 arası. Bu da elədi cavab B bəndi. Biz ikincini də sizlə həll eləmiş olduq. İndi keçirik üçüncü çalışmanın həllinə. Üçüncü çalışmamız necədir? Üçüncü çalışmamız ABCD-dir paralelogramda A və D bucaqlarının tənbölənləri paralelogramın xaricində kəsişməklə BC tərəfini 2 bölünsün 3 bölünsün 2 nisbətində bölür. Paralelogramın böyük tərəfinin uzunluğunun kiçik tərəfin uzunluğuna deyir nisbəti tapın. Gəlin bu paralelogramı quraq. Oldu ABCD paralelogramı. A, B, C, D. A, D bucaqlarının, D bucaqlarının tənbölənləri. Buradan tənbölən çək söyük. Buradan da tənbölən çək söyük. Biz də bildik ki, qıraqdakı 90 dərəcə edəcək. Ona görə ona uyğun çəkdim. Oldu belə. Deməli, bu tənböləndir. Bu da tənböləndir. Olsun alfa alfa. Biz də bilirik alfa alfadırsa paralel olduğundan, bunlar paralel olduğundan deməli nədir? Bu da alfadır. Özdə bunlar deyil, hansı nisbətdə bölünür? Fy. 2, 3, 2 nisbətində. Deməli, bura 2K'dır, 2K'dır. Bura 3K'dır, bura 2K'dır. Biz də bilirik ki, bura betadırsa, burada betadır. Onda burada betadır. Onda bura 2K'dırsa, burada 2K'dır, burada 2K'dır. İndi deyir, bizə deyir, böyük tərəfin uzunluğunun kiçik tərəfin uzunluğuna nisbəti. Yəni, BC-nin, böyük tərəf BC-nin AD-dir. BC-nin nəyə nisbəti? AB-yə nisbətin deyir, tapın. Biz də bilirik, BC nə eləyəcək? 2K, 3K, 2K. Bölünsün nə olacaq? Kiçik tərəfdə 2K'dır. Bu da elədi 7K bölünsün 2K. O da elədi K'lar ixtisar getdi 7, 2, 3 tam onda 5. Beləliklə biz üçüncü çalışmanı da həll eləmiş olduq. İndi keçirik sizlə dördüncü çalışmanın həllinə. Dördüncü çalışmamız necədir? Deyir, fx bərabərdir A sinus kvadrat x üstə gəl A-dır. Funksiyanın deyir, qiymətlər çoxluğu YF nədir? YF, F funksiyasının qiymətlər çoxluğu B12-dir. Deyir, burada 2A üstə gəl B-ni deyir, tapın. Biz də bilirik ki, sinus kvadrat x 0 ilə 1 arasıdır. 0-1 arasıdırsa, F funksiyası da
Sinüs kvadratın yerinə 0 yazsaq, 0 yaz, 0 da eləyir, 0 da elə. Onda olacaq nə? F x-in sıfırında 0 eləyəcək. Eləyəcək 0-da 0 eləyəcək. 0-da 0, a vurulsun 0, üstə gəl a elədi nə? A elədi. Bir də nə deyilir? Pi bölünsün 2-də. F pi bölünsün 2-də də eləyəcək max ən böyük. O da a vurulsun sinus pi bölünsün 2-də 1 eləyir. 1-in kvadratı 1, üstə gəl a nə elədi? 2a elədi. Ən böyük. Belə. Biz də deməli a müsbət olsa bu olacaq a ilə 2 arasında, mənfi olsa olacaq mənfi 2a ilə a. Hər iki halda a mənfi eləsə, amma burada baxıb görürük ki, burada interval belədir. Burada baxıb görürük ki, b müsbət 12-dir. Müsbət 12-dirsə, deməli burada a nəticə çıxdı ki, müsbətdir. A müsbətdirsə, onda f funksiyasının qiymətlər oblasti yf eləyəcək bizdə neçə? A ilə 2a eləyəcək. A ilə 2a eləyəcək. A ilə 2a da b 12-yə bərabərdir. 12-nin yerində burada 2a durub. Onda 2a-yı nəyə bərabərdir? 12-yə. Buradan da a çıxdı, oldu 6. B-nin də yerində a durub. Onda b-nin yerində a-dırsa, a da 6-dır. Onda biz 2a üstə gəl b-ni tapmaq üçün a da 6-dır, b də 6-dır. Onda nə edəcək? 2 vurulsun 6, üstə gəl 6. Nə qədər elədi? 12, o da 6, 18. Deməli, bu məsələnin çalışmanı da sizlə həll eləmiş olduq. İndi keçirik sizlə 5-ci çalışmanın həllinə. 5-ci çalışmamız necədir? 5-ci çalışmada deyilir ki, 2n çıxılsın 6, 5. 2n çıxılsın 6 faktorial nəyə bərabərdir? 2n çıxılsın 6 özünə bərabər. Ədədin faktorialı özünə bərabər. Biz də bir faktorial 1-dir. Bir də 2 faktorial nədir? 2-dir. 0 faktorial 1 eləyir, o da amma 0 eləmir. Ona görə onun üçün də özünə bərabər ancaq bu 2 aldı. 0 faktorial da nə eləyir? 1 eləyir əslində. Deməli, bu doğru olmadı. 0, 1-ə bərabər. Deməli, bizdə olacaq 2n çıxılsın 6 bir dəfə bərabərdir. Nə eləməlidir? 1-ə. 1 faktorialı eləyir nə? 1-in özü. Bir də 2n çıxılsın 6 bərabər eləməlidir nəyə? 2-yə. Bu 2 al. Buradan da 2n bərabərdir 7. 2n bərabərdir 8. Bir gəlir müddə. Burada n. Buradan çıxır ki, n birimiz 3,5-dir. n2-miz 4-dür. Bizdən də deyir qiymətləri cəmi. n1 üstə gəl n2 nəyə bərabərdir? 3,5 ilə 4-ü topladıq. Elədi 7,5. Bu çalışmanı da biz həll eləmiş olduq. Elədi C bəndi. Deməli biz sizlə 5-cini də həll eləmiş olduq. İndi keçirik 6-cı çalışmanın həllinə. 6-cı çalışmamız necədir? Deyir ki, həcmi 32 olan, bunu biraz böyükdə, elə şəkil üzərində işləyəcək. Həcmi 32 olan, oturacağın sahəsi 32 olan düzgün dördbucaqlı piramidanın oturacağının A təpə nöqtəsindən oturacaq müstəvisinə belə AK perpendikulярı çəkilib, qaldırılmışdır. AK-nın uzunluğu piramidanın hündürlüyündən 2 dəfə böyük olarsa, deyir K-S-i tapın. Gəlin bu deyilənləri şəkildə biz tapmalı bu K-S-i bunu. O düzgün dördbucaqlı piramida deyən oturacağın sahəsi düzgün dördbucaqlı oturacaq kvadratdır deməli. Oturacaq nədir? Kvadratdır. Oturacağın sahəsi 32-dir. Oturacağın sahəsi 32-dirsə, bura A-dır, burada A-dırsa, onda hündürlüyü də tapa bilərik. Həcmi də, piramidanın da həcmi 32-dir. Deməli, V bərabərdir.
Biz də bilirik piramidanın həcmi 3/1 S oturacaq nədir? H-dır. S oturacaq da bizdə neçədir? S oturacaq da bizdə 32-dir. Həcm neçədir? Həcm də 32-dir. Mən S oturacağı bura yazsam, 3/1 32 vurulsun H bərabərdir 32 olduğundan, onda H ilə 32-lər getdi, hər tərəfdən 3-ə var, onda H bərabərdir 3-ü tapdıq. H 3-dür. Deməli, mən bu piramidanın hündürlüyün 3 olduğunu bildim. Biraz şəkildə 50 var, eybi yox. Bura 90 dərəcədir. Bu deyilədir H-dır. H da nədir? 3-dür, bildik. AK-nın hündürlüyü 2H-dır. H da bizdə 3 elədir, tapdıq. AK-nın da hündürlüyü buradan paralel çəksəm, bu da yəni 90 dərəcə olsa, bu da olsun, bura olsun, bura olsun O, bura olsun F. Perpendicular. Onda bura nə olacaq? Bu da H-a bərabər olacaq. Onda burada 3-dür, onda burada. Mən AK-nı tapdım. 6 elədi, bura 3 elədi. İndi bizdə mən buranı da tapsam, onda KS-ni tapmış olacam. Buranı da necə tapıram? Biz də bilirik ki, oturacaq kvadratdır. Kvadratın da diaqonalı A kökatda 2-dir. Kvadratın diaqonalı A kökatda 2-dir. Bu olsun A, B, S. Bu da olsun D. AC. Bu AC nəyə bərabərdir? ABC'dir. AC bərabərdir. Nəyə? A kökatda 2-yə. O da edəcək, A'mız da A kökatda 2-dir. A kökatda A'mız da neçədir bizdə? Bilirik ki, oturacağın sahəsi A kvadratdır. A kvadrat 32-dir. A nəyə bərabərdir? Kökatda 32-dir. Yəni, elədi necə? 4 kökatda 2. 4 kökatda 2, onda AC bərabər olacaq. 4 kökatda 2 vurulsun kökatda 2-yə. O da elədi necə? 8. Deməli, AC-nin uzunluğu 8-dir. AO nəyə bərabərdir? AO bərabərdir 8 bölünsün 2. 4 elədi. Bura 4 elədi. Onda Fs də 4-dür. Bu da nədir? Fs-ə də bərabərdir. Çünki bu da 90, bu da 90, burada 90. Belə kvadrat, nə oldu bu? Düz bucaqlıdır. 4, burada 4, 3, 3. Burada 3-dür. 4 3-dürsə, dedik bərabər, bura hündürlüyə bərabərdir. 3 4-dürsə, onda KS nəyə bərabərdir? KS bərabərdir. Kökatda 3-ün kvadratı üstə gəl 4-ün kvadratına. O da elədi. Nə elədi? 25, 5. Beləliklə biz bu məsələni də həll eləmiş olduq. Cavab elədi D bəndi. İndi sizlə eləyirik 7-ci çalışmanın həllini. 7-ci çalışmamız necədir? 7-ci çalışmada inteqraldır. 7-ci. İntegral 2-dən 4-ə. Baxır ki, məxrəc x çıxılsın 1-in kubudur. X çıxılsın 1-in kubu. Burada da dx-dir. Deyirik, bunu hesabla. Açıq buna bərabərdir. Bunu da hesablamaq üçün bərabərdir. X çıxılsın 1 üstü mənfi 3 yazaram. Bu da elədir 2-dən 4-ə. Bizdə dx-dir. Biz də bilirik bunun ibtidai funksiyası nə olub? Teoremi alanda üstü 1 ibtidai funksiyasını tapanda bunun üstün 1 artırırıq. 1 artıranda oldu x çıxılsın 1 üstü mənfi 2. Burada da ixtisar getmək üçün bu da eləyir 2-dən 1. Mənfi 2 qabağa çıxanda bunlar getdi 2-dən 4-ə. O da bərabərdir mənfi 2-də 1. X mənfi 2-də 1 vurulsun. 4-dəki qiymətindən x üstün 1 mənfi 2 1 bölünsündür. 1 bölünsün 4-dəki qiymət. 4 çıxılsın 1-in nə eləyəcək kvadratı? Çıxılsın 2-dəki qiymət. 1 çıxılsın 2 çıxılsın 1-in kvadratı. O da bərabərdir. Mənfi 2-də 1.
9'da 1, 4'dən 1, 3 elədi. 3-də 9'da 1, 1 çıxılsın bu 1. 9'da 1'dən də 1 çıxanda bilirik ki, mənfi 9'da 8'dir. O da elədi. Cavab nə? 9'da müsbət 4 elədi. Cavab biz 7 elədi. Cavab nə elədi? 7/50. 9'da 4. Beləliklə bu məsələni də həll eləmiş olduq. Cavab elədi Y bəndi. İndi elədik sizlə 8-ci çalışmanın həllini. 8-ci çalışmamız necədir? Deyir, x çıxılsın m, x çıxılsın m, x çıxılsın 7. M elə qiymət almalıdır ki, bunun m parametri ala biləcək, tam həllərin sayı 5 olsun. Bərabərsin tam həllərin sayı 5 olarsa, m-in deyir qiymətləridir. Yəni, yəqin tam həllər sayı 5 olan bir neçə m var. Gəl o m-ləri tapaq. Birinci hal. Biz də bilirik ki, bu bərabərsizliyi interval üsulu ilə həll eləyəndə birinci hal. Hələ birinci hal. Ya ikisini də hələ bir yerdə eləyək. Yox, iki ayrı-ayrı eləyək. 1. Xətt çəkirik. Ədəd oxu. 7 burada boş olur. 5 həlli olmaq üçün, məsələn, sağda 5 həlli olmaq üçün 1, 2, 3, 4, 5. Deməli, m özü də həll olduğundan m düşməlidir bura. Biz də bilirik, bu interval üsulundan bunu necə edirik? Belə. M-dən böyük olanda müsbət olur. M7-dən. Burada mənfi müsbət. Deməli, burada neçə həllər? 7 m elədi. Biz də bilirik, 5% sağa gedəndə bura nə olmalıdır? 12 olmalıdır. M12. M1'imiz 12 eləməlidir. M1 12. İkinci halda. Yeddi buradadırsa, 7. 7 özdə həll deyil. 7 həll deyil, boşdur. 5 vahid sola. 1, 2, 3, 4, 5. M2 bura düşməlidir. M2 amma həldir. M2 sola gedəndə onda 7-dən 5 vahid kiçik. Burada M1 7 üstə gəl 5 elədi. 12 elədi. M2 də burada eləcək 7 çıxılsın. 7 üstə gəl mənfi 5 ya da 7 çıxılsın 5 nə elədi? 2. M2'miz nə elədi? 2. Onda burada bərabərsizliyin həlli necə olacaq? Burada müsbət, mənfi, müsbət. Bizə də mənfilər lazımdır. Deməli 2 ilə 7 arası 2 daxildir həllə. Neçə həlli var? 5-dən 1, 2, 3, 4, 5 dənə. Deməli cavab elədir. Burada M1'imiz 12, M2'miz 2 eləməlidir. Deyir, bunların hasilini tapın. M1 vurulsun M2 nəyə bərabərdir? 12 vurulsun 2. 24. Cavab elədi B bəndi. Biz 8-ci çalışmanı da həll eləmiş olduq. İndi sizə deyir ki, 9-cu çalışma. Deyir, uyğun tərəfləri perpendilyar olan bucaqlardan birini 30 dərəcə artırıb digərini 2 dəfə azaltdıqdan sonra bucaqlar konkret olur. Əvvəlki bucaqların dərəcə ölçülərinin fərqinin modulunu tapın. Biz də bilirik ki, uyğun tərəfləri perpendilyar olan bucaqlar ya bərabərdir, ya da cəmi 180 dərəcədir. Burada bərabər halı olsaydı, biri artırıb, biri azaldanda bir-birinə bərabər olmazdı. Deməli, burada bərabər deyil, cəmi 180-dir. Deməli, alfa ilə betanın cəmi nədir? 180 dərəcədir. Deyir, özdə tutaq ki, alfa betadan böyükdür. Biri o birindən böyükdür. Böyücü kiçiyi 2 dəfə, böyücü birini 30 artırıb, digərini 2 dəfə azaltdıqdan sonra, deməli alfanı böyücü 2 dəfə azaltdılar. Kiçiyi də 30 dərəcə artırdılar. Və bunlar bir-birinə bərabər. Alındı belə. Biz də bilirik, bunun hər tərəfin alfa üstə gəl beta bərabərdir 180. Bunun hər tərəfini 2-yə vursuq. Alfa
Bettada keçsin bu 2'ye vurdum. 2 betta bərabərdir nədir? 60. Mən də bunları tərəf-tərəfə çıxsam, nə edəcək? 3 betta bərabərdir 180-dan 60, 120. Betta da bərabərdir nə elədi? 40 dərəcə. Alfada cəmi 180 olduğundan olan 140 böyük bucaq 140 dərəcə. Deyir, bunların fərqini tap. Böyükdən kiçiyə çıxaq. O da eləyir 140-dan 40 dərəcəni çıxanda nə elədi? 100 dərəcə. Deməli, biz bu çalışmanı da həll eləmiş olduq. 9-cunu elədik. İndi keçirik sizlə 10-cu çalışmanın həllinə. 10-cu çalışmamız necədir? Deyir ki, belə bir çalışma var. Viet teoreminə aiddir. Kvadrat üçənli. 10-cu. Deyir, x kvadrat çıxılsın 6x çıxılsın 2. Bu kəntənliyin kökləri bərabər m-n'dir. Yəni, buradan da çıxır ki, vietə görə kökü varsa m üstəgəl n nədir? Müsbət 6-dır. M vurulsun n də nəyə bərabərdir? Mənfi 2-dir. Bunu bildik. Kökləri isə bu şərti ödəyir. Amma biz deyik, bu kökləri isə bu ifadənin qiymətini tapın. Bu ifadənin qiymətini burada m-i bunu da yazın bu başdan. M bərabərdir nədir? 6 çıxılsın n-dir. Bu əvəzləməni nəzərə alacaq. Onda deyir, bu şərt daxilində m kub üstəgəl n kub bölünsün m üstəgəl 2 vurulsun. M-in yerinə 6 çıxılsın n yazıram. Biri n olsun, biri m olsun. N çıxılsın 8. Bu ifadənin qiymətini deyir, tapın. Burada m idi, mən 6 çıxılsın, nə yazdım? N yazdım. Bərabərdir. Biz də bilirik, m kub, n kub üçün belə düsturumuz var bizim. M üstəgəl n, əlavə düsturdur müxtəsərdir. Çıxılsın 3m-in, belə bir dəfəlik yazsaq lap yaxşı olur. M üstəgəl n. Bölünsün. Burada eləyəcək 6 çıxılsın n ilə mənfi 8-i toplayanda mənfi n çıxılsın 2-dir. Mənfini qabağa çıxardıram. M üstəgəl 2, burada mənfi n çıxılsın 2-dir. Olacaq n üstəgəl 2 mənfi 1-ə vurur. Mənfi 1-i qırağa çıxartdıq. Bu da bərabərdir. M üstəgəl n-in yerinə 6 yazıram. 6-nın kubu çıxılsın. M-in mənfi 2-dir. M-in mənfi 2-dir. 3 vurulsun mənfi 2. M üstəgəl n də 6-dır. Surəti ifadəsinin qiymətini yazdıq. Bunları da vurub assam m-in eləyəcək. Burada 2m, 2n, 2-ni çıxardıram mötərizə xaricinə. M üstəgəl n-dir. 2-ni də 2-yə 4. İndi bu məxrəcdə də bu qiymətləri yerinə yazsaq, 216, qarşıda mənfi vardı. 216, mənfi müsbət, üstəgəl 3 2 36. Məxrəcdə eləyir m-in mənfi 2, üstəgəl 2 m-in mənfi 2-dir, bu da elədi 6-dır. Bu 6 elədi. Elədi 2 vurulsun 6, 12, üstəgəl 4. Burada da elədi 252, qarşıda mənfidir. Yaddan çıxmasın. 16-dan da 2, 14. O da bərabərdir mənfi 1. 112-də elədi 8. Cavab elədi mənfi 18. Bu çalışmanı da həll eləmiş olduq. İndi keçirəm 11-ci çalışma. 11-ci də çalışmada asan məsələdir tənasübə. Biz də bilirik, tənasübün orta hədlərinin hasili bərabərdir kənar hədlərinin hasilinə. C bölünsün D-dirsə, B-si nəyə bərabərdir? A-D-yə. Bunu bilirik. Deyir ki, kənar hədlərin hasili orta hədlərin hasilinin 4pi üstəgəl 40% olar. Biz də bilirik, kənar hədləri orta hədlərinə bərabərdirsə, biri o birinin hansı faizidir? 100%. Deməli, 4pi üstəgəl 40%-dir. Deyir, kənar hədlərinin hasili orta hədlərin hasilinin 4p üstəgəl 40%-dir. Amma biz də bilirik 100%-dir kənar hədlər, orta hədlərin 100%. Onda bu nəyə bərabərdir? 100%. Bərabərdir 100%. Burada faizlər getdi. 4pi
P bərabərdir 60-dir. P də bərabərdir 15-ə. Beləliklə, bu məsələni də həll eləmiş olduq. Cavab elədi B bəndi. 11 B bəndi elədi cavab. 11 elədi B bəndi. İndi isə keçirik sizlə 12-ci çalışmanın həllinə. 12-ci çalışmamız necədir? Deyir ki, A1, B1 nöqtələri ordinat oxunan nəzərə uyğun olaraq A2, 1, deməli, 12-ci çalışma. A2, 1, B nöqtəsi də 5, 5-dir. A1, A2, 1 ilə simmetrikdir, ordinat Y oxunan nəzərən. O Y oxunan nəzərən. O Y nəzərən simmetrikdirsə, onda nə eləyəcək? A1 olacaq, X işarəsini dəyişir Y nəzərən. -2, 1. Bu da O Y nəzərən simmetrikdir. Onda nə olacaq? O Y nəzərən simmetrikdirsə, B1 bərabərdir -5, 5 elədir. Bunu bildik. Bizə deyir ki, simmetrikdir. Deyir, AB və A1 vektorları arasında qalan bucağın kosinusunu tapın. AB vektoru da bilirik ki, başlanğıcı A-da, sonu B-də olan vektorun koordinatı necədir? Uc nöqtədən çıxıram onu. X-indən X-in, Y-indən Y-in. 5-dən 2 çıxanda 3, 5-dən 1 çıxanda nə elədi? 4. AB budur. A1, B1 nə eləyəcək? A1, B1 eləyəcək. -5-dən -2 çıxanda -5 üstə gəl 2 olur. -3. 5-dən də 1, 4 elədi. Deyir, bu vektorlar arasında qalan bucağın kosinusu. Biz də bildik ki, iki vektor arasında qalan bucağın kosinusu A və B vektorları arasında qalan A ilə B-nin skalyar hasili bölünsün uzunluqları hasilidir. Belədir. Onda bu kosinus alfa bu düsturdan bərabərdir. Skalyar hasil də bilirik ki, uyğun koordinatda 3 vurulsun, -3, üstə gəl 4 vurulsun, 4'dür. Skalyar hasil uyğun koordinatları hasillərinin cəmidir. Uzunluq da kök adda AB-nin, koordinatların kvadratları cəmi. O da bərabərdir. -9, 16 nə elədi? 7. Bu da 5 elədi, bu da 5 elədi. Nə elədi? 25. Deməli, bu vektorlar arasında qalan bucağın kosinusu 25-də 7-dir. Bu da elədi A bəndi. Biz sizlə 12-ci çalışmanı həll elədik. İndi keçirəm 13-cü çalışmanın həllinə. 13-cü çalışmamız necədir? Deyir ki, A çıxılsın B-də 1'dir, B çıxılsın A-da 1, 2 olarsa, deyir ki, bu ifadənin qiymətini deyir tapın. Mən əvvəlcə A çıxılsın B-də 1'i vururam, B çıxılsın A-da 1'ə. Biz də bildik, bunları vuranda nə olacaq? 1 vurulsun 2. Nə elədi? 2. Bunu indi gəl vurub açıq. AB. A-nı A-da 1'ə vuranda 1. Çıxılsın 1. Bu da 1. B-də 1'i B-yə vuranda 1. Çıxılsın 1. Üstə gəl 1 bölünsün AB. Bərabərdir 2. Deməli, buradan aldıq ki, AB üstə gəl 1 bölünsün AB nəyə bərabərdir? 1 bölünsün AB bərabərdir. -2 elədi, bu sağa keçsə 4 elədi. İndi mən bundan istifadə eləyib, bu ifadənin qiymətini tapacağım. Yəni bunu AB kub üstə gəl 1 bölünsün AB kuba. Biz də bilirik, bayaq buna aid düstur yazmışdım ki, A üstə gəl B-nin kubi, A kub üstə gəl B kub nəyə bərabərdir? A üstə gəl B kub çıxılsın 3AB A üstə gəl B. Bu düsturdan istifadə edəcəm. Buradan deyilir AB üstə gəl AB-də 1, həmin düsturu tətbiq edirəm, kubi çıxılsın 3 vurulsun AB vurulsun 1 bölünsün AB, bir də vurulsun bunların cəmi. AB üstə gəl 1 bölünsün AB.
Biz də bilirik ki, bu eləyir 4. Yazıram 4-ün kubi. Bu da 4-dür. Bunlar ixtisar getdi, 3 qaldı. Mənfi 3-ü 4-ə çıxılsın 12. 64-dən də 12 çıxanda nə elədi? 52. Deməli, bu çalışmanı da həll eləmiş olduq. 13-cü çalışma da cavab elədi 52. İndi sizlə keçirik 14-cü çalışmanın həllinə. 14-cü çalışma iki mislindən məsələdir. Deyir, şagirdlər Nihat və Kənan kapitan olmaqla iki komandaya böldü şagirdləri. İki komandaya. Nihat bir komanda kapitan, Kənan kapitandılar. Bir də Kənan. Nihat və Kənandan başqa hərəsinin üzvlər sayı nə qədərdir? Nihatla birlikdə olsun X. Bu da Y olsun. Deyir, Nihatın komanda yoldaşlarının sayı. Nihatın komanda özündən başqa eləyəcək X-1. Nihatın komanda yoldaşlarının digər komanda üzvlərinin sayı. Bu Y-in. 3 mislindən 41 azdır. Nihatın komanda yoldaşlarının X çıxılsın 1. Deməli, digər komanda üzvlərinin, yəni Y-in 3 mislindən komanda yoldaşları nə qədərdir? X çıxılsın 1-dir. X çıxılsın 1-dir. Nihatın komanda yolu X çıxılsın 1-dir. Digər komanda üzvlərinin 3 mislindən deyir nə qədər azdır? 41. Kənanın komanda yoldaşlarının sayı. Yəni Y çıxılsın 1. Yoldaşlarının sayı. Digər komanda üzvlərinin sayının 2 mislindən, 2x-dən komanda yoldaşları Kənanın Y çıxılsın 1-dir. Nə qədər azdır? Deyir, 21 azdır. Bax belə. Deməli, Nihatın komanda yolu X çıxılsın 1-dir, özündən başqa. Digər komanda üzvləri Y-dirsə, 3Y-dir sayı, 3 mislindən 41 azdır. Kənanın komanda yoldaşlarının bu Y-1 sayı, Nihatın olan komandanın bütün üzvlərinin sayından 21 azdır. Bu tənliyi həll eləsi olacaq, hər birini tapacaq. Buradan da eləyir 3Y çıxılsın X, mənfi 1 elədi, mənfi 1 də o izə bu tərəfə keçsə elədi 40. Burada 2x çıxılsın Y müsbət 1, burada müsbət 1 keçsə o izə 20. Mən bunları həll eləmək üçün bizə deyir ki, iki komandanın ümumi sayı X plus Y tapın. X plus Y tapmaq üçün həll eləyək də bunu. Bax, çıxanda da alınmır. Həll eləmək üçün yuxarıdakını 2-yə vururam. 2-yə vursam 6Y çıxılsın 2x bərabərdir 80. 2x çıxıl, bu biri də yerində qalıb 20. Tərəf-tərəfə toplasam x-lər 7. 5y bərabərdir. Nə elədi? 100. Deməli 3y çıxılsın x bərabərdir 40, düzdür. 2x çıxılsın y bərabərdir 20, düzdür. 2-yə vurdum 80 elədi. 80 elədi. Buradan da toplasaq 5y bərabərdir 100, y bərabərdir nə elədi? 20. Y 20 tapdıq. Burada bu tənlikdən birində yerinə 20 yazsam, 2 vurulsun 20, çıxılsın y 20. Deməli burada y-in yerinə 20 yazsam, y-in yerinə 20. 2x çıxılsın 20 bərabərdir 20. Buradan da 2x bərabərdir, bu y tapmışam. 2x bərabərdir 40, x bərabərdir 20. X isə 20-dir. Deməli, Nihatın bütün komanda özü ilə biri də komanda 20, bu da 20. Cəmi də x plus y deyir, iki komanda ümumi sayı. X üstəgəl y deyir tapın.
20 üstə gəl 20 nəyə bərabərdir? 40. Deməli, komanda üzvlərinin sayı nədir? 40-dır. Beləliklə, məsələni həll eləmiş olduq. İndi keçirəm 15-ci çalışmanın həllinə. Deyir, uzunluğu 12 olan AB parçası mərkəzi O nöqtəsində çevrəyə C nöqtəsində toxunur. C nöqtəsində toxunur. Bir dənə çevrə çəkək. Çəkdik çevrə. Deyir ki, toxunur. Bir dənə çevrə toxunur. Düz xətt çevrəyə toxunur. Belə. Çevrəyə toxundu. AB parçası. A, bura olsun B. Buradan da radius çəksək. Baxın. Belə. Bu da olsun O. Belə bir məsələdir. Deyir, C nöqtəsində toxunur. Bunu da C yazaq. Bir də bir radius bura 80, bura 90. Bunu da bildik. C nöqtəsində deyir, uzunluğu 12 olan AB parçası bu çevrəyə toxundu C nöqtəsində. Və AC-nin CB-yə nisbəti 1-3-ə. Bura K olsun. Bura 3K-dır. AOB 90 dərəcə. Bura neçə dərəcədir? Deməli, bu düz bucaqlı üç bucaqdır. Deyir ki, çevrəyə uyğun dairənin sahəsini tapın. Gəlin, bu dairənin sahəsi. Burada R-dir bilirik. Həm də H-dır. İpetoniza endirilmiş hündürlüyüdür. Biz də bilirik ki, uzunluğu 12-dir. Onda AB 12-dirsə, AB deyir bərabərdir 12-dir. Yəni K üstə gəl 3K nəyə bərabərdir? 12-yə. 4K bərabərdir 12. Onda K nədir? Elədi 3. K-nı 3 tapdım. Düzbucaqlı üçbucağın da xassəsindən bilirsiniz ki, katetlər, bu katetdən bu kateti hipotenuz üzərində proyeksiyası biri K-dır, biri 3K-dır. K-nın 3K-ya hasili hündürlüyün nəyidir? Kvadrat. K vurulsun 3K H-dır. H-ın da yerində nədir? R-dir. R-in kvadratı. H kvadrat eləyir. H kvadratda nədir elə? R kvadratdır. Onda R kvadrat nəyə bərabərdir? 3K kvadrat. K-mız da bizdə neçədir? 3-dir. K-mız K kvadratdır. K da 3-dür. 3 vurulsun 3-ün kvadratı nə elədi? 27. R kvadratı tapdım. Bizdə dairəni tapmağa ehtiyac yoxdur. Dairənin sahəsini soruşur. Dairənin sahəsi də pi R kvadratdır. O da elədi 27 pi. Beləliklə bunu da tapmış olduq. Cavab elədi Y bəndi. 15-i həll elədik. İndi eləyirik 16-cı çalışmanı. 16-cı çalışmamız nədir bizdə? 16-da vuruqları ayırmadır. Orada vuruqları ayırıb hansı vuruğun olub olmadığını tapacaq. 16. A üstü 4 x kub çıxılsın A üstü 4 üstə gəl AX kvadrat çıxılsın A. Mən bununla bunu A üstü 4 x nədir? X kvadratdır orada. A üstü 4 nədir? Burada desən səhv baxırıq. A üstü 4 x kvadratdır burada. A üstü 4 x kvadratdır. Onda bunu biz x kvadrat yazaq. Bununla ax kvadrat barə çıxacaq. Ax kvadrat çıxsa, burada qaldı a kub. Üstə gəl 1 elədi. Buradan da bu ikisindən də a çıxsa mötərizə xaricinə a kub üstə gəl 1 elədi. O da bərabərdir. Mötərizə xaricinə burada a da çıxır. A kub üstə gəl 1 də çıxdı.
A da A kubu. Onda burada x kvadrat çıxılsın nə elədi? 1. Bu da nəyə bərabərdir? A. A kub üstəgəl 1-i də müxtəsər vurma düsturudur. Bu da 1-in kubudur. Eləcə A üstəgəl 1, A kvadrat çıxılsın A üstəgəl 1. X kvadrat çıxılsın 1 də, x çıxılsın 1, x üstəgəl 1-dir. Deməli, biz bu ifadəni vurğulara ayırdıq. Bizdə məsələdə nə soruşur? Deyir, bunlar çoxhəddisin vurğu. Deyir, hansılar çoxhəddin vurğu? A, baxıram ki, vurğudur birinci. Bu vurğudur. A çıxılsın 2 yoxdur. X çıxılsın 1 var. Bu da var. X çıxılsın 2 yoxdur. X üstəgəl 1 də var. A kvadrat üstəgəl A üstəgəl 1 yoxdur. Bizdə çıxmadı. Deməli, oldu 1, 3, 1, 3, 5 vurğuları burada var. 1, 3, 5 də elədi C bəndi. İndi isə sizdən keçirəm 17-ci çalışmanın həllinə. 17-ci çalışmamız kompleks ədədlər mövzusuna aiddir 17. Deyir, Z bərabərdir A üstəgəl BI-dir. BI. Bir dənə də belə bir ifadə. I, Z üstəgəl 2 bərabərdir 4 I üstəgəl Z üstü xətt, yəni qoşması. Gəl Z-lərin yerinə bu ifadəni yazaq. Z üstü xətt də bilirik ki, nəyə bərabərdir? A çıxılsın B-idir. Bizdə bir qoşması budur. Əgər özü budursa, qoşması da budur. Qiymətləri yerinə yazaq. I vurulsun A üstəgəl BI üstəgəl 2 bərabərdir 4 i-ni vururam 4-i üstəgəl 4-ü Z qoşmaya vururam. 4 vurulsun A çıxılsın B-i. İndi mən bunları açıb sadələşdirsəm, A i elədi bu. I-ni vuranda i kvadrat mənfi 1-dir, mənfi B üstəgəl 2 bərabərdir. Bunu da vurub açsam 4 idi, üstəgəl 4A-dır, mənfi 4B idi. Burada alındı belə, 2 çıxılsın B üstəgəl, bir də səliqəli qruplaşdıraq bunu, AI bərabərdir. İləri qruplar 4A, 4A üstəgəl, burada nə i çıxsa mötərizə xaricinə 4 çıxılsın 4BI. Belə bir bərabərlik alındı. Biz də bilirik kompleks ədədlər bərabərdirsə həqiqi hissələri həqiqi hissələrinə, xəyali hissələr də xəyali hissələrinə bərabər olmalıdır. 2 çıxılsın B bərabərdir 4A-ya. 4 çıxılsın B nəyə bərabər olmalıdır? A-ya. İ'nin əmsalı burada A-dır. Burada 4 çıxılsın 4 çıxılsın 4B. 4 çıxılsın 4B. Bərabərdir A-ya. A-ya. İndi ola bilər mən B-ni A-nı tapıb, bizdən deyir ki, bunu tapın. Mən B-ni A-nı tapmayacağam. Ayrı-ayrı. Mən belə eləyəm. Bunu belə eləyək. 4A nə oldu buna? 4A 4A üstəgəl B bərabərdir 2. Bu da 4B keçsə bu izə A üstəgəl 4B bərabərdir nədir? 4-dür. Mən bunları tərəf-tərəfə toplasam tərəf-tərəfə belə bir tənliklər alacam. 5A toplayanda üstəgəl 5B bərabərdir 6. Çıxanda, bundan bunu çıxsam, 4A-dan A çıxanda 3A, B-dən də 4B çıxılsın 3B. Bərabərdir nədir? Mənfi 2. Tapdıq bunu. Bizdən deyir, buradan da tərəfdə ortaq vuruq 5-i çıxardıb 6-ya bölsəm, eləcə burada eləyəcək A üstəgəl B 6 bölünsün 5-dir. 'dir. 'A' çıxılsın B mənfi 2 bölünsün 3-dür. 'dir. 'A' çıxılsın 2 bölünsün 5 'dir. 'dir. 'A' çıxılsın 5 bölünsün 6 'dir. 'dir. 'A' çıxılsın 5 bölünsün 5 'dir. 'dir. 'A' çıxılsın 5 bölünsün 6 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 'dir. 'dir. 'A' çıxılsın 5
3'dür. Bizdən nə edir? Tapın a kvadrat çıxılsın b kvadrat. A kvadrat çıxılsın b kvadrat da nəyə bərabərdir? A üstə gəl b vurulsun a çıxılsın b. Də ayrı-ayrı olub tapmağa ehtiyac yoxdur. Yəni 5-də 6 vurulsun mənfi 3-də 2-dir. Bu da eləyədir. 6 ilə 3 ixtisar getdi. 1, 2 qaldı. Mənfi 5-də 4 qaldı. Mənfi 5-də 4-dən mənfi 0,8-dir. Beləliklə biz 17-ci çalışmanı da həll eləmiş olduq. 18-ci çalışmanı həll edək. 18-ci çalışma necədir? Deyir, katetləri 6-8 olan düzbucaqlı üçbucağın tənbölənlərin kəşmə nöqtəsindən katetlərə paralel çəkilmiş düz xətlər hipotenuzu M nöqtələrində kəsir. Deyir, M-in parçasının uzunluğunu tapın. Biz də bilirik ki, tənbölənlərin kəşmə nöqtəsi hələ üçbucağın daxilinə çəkilmiş çevrənin mərkəzidir. Üçbucağın daxilinə çəkilmiş çevrənin, gəlin indi üçbucağı çəkək. Daxilinə də çevrə çəkək. Həmin çevrənin mərkəzi tənbölənlərin kəşmə nöqtəsidir. Həmin kəşmə nöqtəsindən katetlərə paralel xəttlər çəkdik. Bunları da adlandıraq. A, B, C, M, N. Burada olsun. Bu ikisi M-ni tapmalıyıq biz. Bizdə katetlərdən biri 8-dir, biri də 6-dır. Bunu da F, Y adlandıraq bu nöqtələri. Burada MY paraleldir BC-yə, F'n də paraleldir AC-yə. Bunu bildik. Biz M-ni tapmalıyıq. Biz də bilirik, katetlər verilərsə hipotenuzu tapa bilərik. AB nəyə bərabərdir? 8 bu 10-a. Bunu bildik. 10'dur. Biz də bilirik ki, burada radiusu tapa bilərik. Radius üçün belə düsturumuz var. R bərabərdir katetlərin cəmi çıxılsın hipotenuz bölünsün 2-dir. Eri tapdıq burada. 6 üstə gəl 8 çıxılsın 10 bölünsün 2, o da elədi 2. Deməli, eri tapdıq. Biz də bilirik alfa, beta, cəmi 90'dır, bərabər alfa, betadır bunlar. Bu biri bucaqlarda alfa, beta olacaq paralel olduğundan. Bura neçədir? 8'dir. Burada 6'dır bilirik. Erdir bura, er də tapdıq ki, bura 2'dir. Onda bu tərəf YA nə olacaq? 4 olacaq. Bildik bunu. Burada üçbucaq CBA oxşar olacaq YMA-ya. Bu oxşarlıqdan mən YM-i tapacağam. CB-nin YM-ə nisbəti bərabərdir. CB oxşardır CA-nın YA-ya nisbəti. Bu ədəd, buradakı verilənləri nəzərə alsaq. 8 bölünsün YM, CA da 6'dır, YA da radiusu çıxdıq 4 qaldı orada. O da elədi, YM bərabərdir, 32 bölünsün 6. O da eləyir 3'də 16. Bunu yadda saxlayaq. YM 3'də 16'dır. YM. Buradan YM məlumdursa OM-i tapa bilərəm. OM nəyə bərabərdir? YM çıxılsın R-dir. Yəni 3'də 16 çıxılsın 2. Buradan da eləyir 3'də 10. Deməli, mən burada OM-i tapdım 3'də 10'dur. Və CB də bu tərəfdən bilirik ki, bu üçbucaqla da CBA üçbucağından OM-in üçbucağı oxşardır. CBA-la OM-in üçbucağı oxşardır. Bu oxşarlıqdan CB-nin OM-ə nisbəti bərabərdir hipotenuzunun AB-nin M-nə nisbətinə bərabərdir. Buradan da anılır ki, CB bizdə 8'dir. OM də tapdıq ki, 3'də 10'dur. AB də hipotenuzu 10'dur. M-in də burada. Buradan da M-in bərabərdir. 3'də 10'un 10'a asili 3'də 100 bölünsün 8. Burada eləyir 4'ə ixtisar getsə 6'da 25. Beləliklə birinci çalışmanı həll eləmiş olduq. İndi keçirik sizlə ikinci çalışmanın həllinə. 19-cu çalışmanın həllinə. 19-cu çalışmamız necədir? Deyir 19. Deyir bu limiti tapın. Limit x yaxınlaşanda 0'a pi çıxılsın kök altda x üstə gəl pi kvadrat bölünsün x. Biz də biri baxan kimi x-in yerinə 0 yazsaq görürük surətdə 0 eləyir, məxrəcdə. Onda bunu qeyri-müəyyənlikdən qurtarmaq üçün
Hopitalla da olar, amma ən yaxşı üsulla da budur. Qeyri-müəyyənlikdən qurtarmaq üçün sürət və məxrəci sürətin qoşmasına vururam. X vurulsun, pi üstəgəl kök həddə x üstəgəl pi kvadrata vurdum. Məxrəc, sürəti də vururam. Sürəti də üstəgələnə vuranda eləyir pi kvadrat çıxılsın, kökün kvadratı kök gedir, pi kvadrat. Mötərizəni açsam, pi kvadratlar gedir, limit, burada nə qalır? Burada qalır mənfi x. X-dən də gedir bu, onda nə olur? X sıfıra yaxınlaşanda x-lər ixtisar gedir, x sıfıra yaxın qiymətdir, sıfır deyil. İxtisar getdi, olacaq nə? Mənfi 1 bölünsün, pi üstəgəl kök həddə x üstəgəl pi kvadrat elədi. Burada da x-in yerinə indi 0 yazsaq problem yoxdur. Mənfi 1 bölünsün pi üstəgəl kök həddə 0 üstəgəl pi kvadrat yazsam, burada problem alınmadı, pi çıxır, o da eləyir mənfi 2 pi-də 1. Beləliklə 19-cu çalışmanı da həll eləmiş olduq, cavab elədi D bəndi. İndi sizlə keçirik 20-ci çalışmanın həllinə. 20-ci çalışmamız necədir? Deyir, A və B ədədlərin həndəsi ortasını tapın. Biz də bildik, 2 ədəd olanda, 2 ədədin həndəsi ortası olanın kök həddə AB-dir. 3 olanda, 3 dənə ədəd, ABC 3-cü dərəcədən kök həddə ABC-dir. Ümumiyyətlə, həndəsi orta, n ədədin həndəsi ortası A1, A2, nöqtə, AN-dir. Amma biz 2 ədəd olduğundan kök həddadır. Kök həddə eləyir nə? Bunların hasili AB. Bunu tapmalıyıq. Biz də bilirik ki, biz bunu belə yaza bilərik. Kök həddə A-nı yazıram belə. Kök həddə 8 üstəgəl kök həddə 5 çıxılsın kök həddə 3-dür bu. Birinci ədəd A. Bunu mötərizədə yazıram. Vurulsun. Kök həddə 8, bunu mötərizənin qabağında mənfi yazsam, buyurun burada. Necə olacaq? Kök həddə 5 çıxılsın, bu da kök həddə 3 olacaq. Bunları bir-birinə nə eləməliyik? Vurmalıyıq. A üstəgəl B, A çıxılsın B. Onda olacaq kök həddə 8-in kvadratı çıxılsın kök həddə 5 çıxılsın kök həddə 3-ün mötərizə kvadratı. Bunun açılışıdır bu. Üstəgəl çıxma. O da bərabərdir. Kök həddə 8-in kvadratı 8 elədi. Çıxılsın. Eləyəcək, bu da eləyəcək. Çıxılsın 5. Üstəgəl 2 kök həddə 15. Çıxılsın. Üstəgəl 3 olur burada. Mənfi olduğundan çıxılsın 3. Burada 8'lər mənfi 8 bu getdi. Qaldı 2 kök. 2-ni də içəri salsam kök həddə 60 elədi. 4 girdi. Bu deyilir neçənci dərəcədən? 4-cü dərəcədən 60. Deməli, bu çalışmanı da həll elədik. Cavab elədik A bəndi. Biz 20-ci çalışmanı da həll elədik. A bəndi elədik. İndi isə 21-ci çalışmanın həllinə keçək. 21-ci çalışma nə deyilir? Deyir, alfa və beta müstəviləri 60 dərəcəli bucaq altında kəsişirlər. Alfa prizmanın düzgün altıbucaqlı prizmanın oturacağının yerləşdiyi müstəvidir. Beta isə hər hansı müstəvidir, prizmanı kəsib. Prizmanın oturacaqlarının tərəfi deyir 4 kök həddə 3-dür. Prizmanın beta müstəvi ilə kəsiyinin sahəsini deyir tapın. Oturacağın sahəsi S oturacaq olsun, bu da S kəsiyi olsun. S kəsiyi. Biz də bilirik ki, S oturacaq, S proyeksiyadır əslində. S proyeksiyadır. Kəsiyin bura proyeksiyasıdır. Onda biz də bilirik ki, S proyeksiyanın S kəsiyə nisbəti, S proyeksiyanın S kəsiyə nisbəti nədir? S kəsiyə nisbəti. Bunlar arasında bucaq alfadırsa, nə eləyəcək? O da bilirik ki, S oturacağın S kəsiyə nisbətidir. O da nədir? Eləməlidir kosinus alfa. Bizdə də alfamız neçədir? 60 dərəcəli.
Kosinus 60 elədi. O da bərabərdir 2-də 1. Onda S kəsik nəyə bərabər olacaq? S kəsik bərabər olacaq 2S oturacaq. 2S oturacağa bərabər olur. Mən deməli oturacağın sahəsini tapsam, vuracam 2-yə, olacaq nə? Həmin axtarılan sahə. Bizdə S oturacaq da düzgün altıbucaqlı tərəfi verilmiş düzgün altıbucaqlıdır. Bax belə. Biz də bilirik ki, belə neçə dənə? 6 dənə nə eləyəcək? Bura olsun, bura O-dur. R-dir. Bu da R-dir, xaricə çəkilmə çevrəni, bu da tərəfdir, A6-dır. Altıbucaqlının tərəfi A6. Bizdə də deyir ki, prizmanın oturacağın tərəfi 4-cü dərəcə. Deməli A6-mız, yəni altıbucaqlının tərəfi, bir tərəfi 4-cü dərəcədən kök altda 3-dür. Bunun sahəsini tapa bilərik. S oturacaq budur. Bunun da sahəsi bilirik ki, bura 60 dərəcədirsə, bərabər yanında bir daha 60-sa, hamısı 60-dır. Deməli, hələ bu da 60-dır. Bu da nəyə bərabərdir? Hələ R buna bərabərdir. R də buna bərabərdir. Altıbucaqlının da sahəsi S oturacaq. S oturacaq nəyə bərabər olur? 6 dənə üçbucaq. Bərabər tərəfli üçbucaq, tərəfi R. 6 dənə bərabər tərəfli üçbucağın da sahəsi R kvadrat kökdə 3 bölünsün 4 olacaq. R-imiz də budur. 6 ilə də 4 bu başdan ixtisar gedək. Elədi burada 2-də 3. Burada R kvadrat eləyəcək 2-də 3, 6 dənə, R-imiz də 4-cü dərəcədən 3-dür. 4-cü dərəcədən 3-dürsə bunun kvadratıdır. Vurulsun kök altda 3-ə. Kvadrat da hələ kök altda 3 eləyəcək. Kök altda 3-ü də kök altda 3-ə 3. Cavab eləyəcək nə? Bu eləyəcək kök altda 3, kök altda 3-ü də kök altda 3-ə vuranda eləyəcək 3. 3-ü də 3-ə, deməli cavab elədi 2-də 9. Deməli oturacağın sahəsi 2-də 9-dur. Onda S kəsiyin sahəsi dedik nəyə bərabərdir? Çıxartdıq ki, S kəsiyin sahəsi 2S oturacaqdır. Əvvəl dedik. 2 vurulsun 2-də 9. Nə elədi? Cavab elədi 9. Deməli, bu məsələni də həll eləmiş oldu. Cavab elədi Y bəndi. 21-ci çalışmanın həlli Y bəndidir. İndi sizlə keçirik 22-ci çalışmanın həllinə. 22-ci çalışmamız necədir? Deyir, ABC üçbucağıdır. BM median çəkilib. AB 4, BC 8 isə CBM 30 dərəcədirsə, deyir ki, BM medianın uzunluğunu tapın. Gəlin, birinci üçbucağı çəkək. Buradan belə çəkildi. A, B, C. Bura 4'dür. Bura 8'dir. B medianı da bura birləşir. B medianı da budur. Median olsun bura M. Deyir B medianı CBM 30 dərəcədir. Burada 30 dərəcədir. Deyir indi 30 dərəcədir. BM medianın uzunluğunu tapın. Bura x olsun. Tapın deyir. Mən bunu həll eləmək üçün bunu özü qədər uzadıram. Özü qədər uzatdıq. Özü qədər uzatdıq. Bilirik ki, bu buna bərabərdir, bu da buna. Diaqonalları, iki dördbucaqlının diaqonalları yarıya bölünürsə, bu dördbucaqlı nədir? Paralelogramdır. Bu olsun bura, bura olsun D. Biz də bilirik ki, bura 30, bu paralelogramdırsa, deməli bu buna nədir? Paraleldir. Bu buna paraleldirsə, onda bu çarpaz bucaqlar burada 30 dərəcədir. 30 dərəcədirsə, onda bura 8, paralelogram da qarşı tərəfləri də bərabər. Deməli, burada 8-dir. Burada 2x-dir. Deməli, B-də 2x-dir. Bura nədir? 2x-dir.
2x 38 burada 4. Bura kosinuslar teoremini tətbiq eləsək, AB kvadrat nəyə bərabər olacaq? AD kvadrat üstə gəl BD kvadrat çıxılsın 2AD vurulsun BD vurulsun kosinus 30 olacaq. Gəl qiymətlərin yerini. AB-miz 4-dür. 4-ün kvadratı bərabərdir 8-in kvadratı. Üstə gəl. Bura 2x-dir. 4x kvadrat çıxılsın 2 vurulsun 8 vurulsun bura 2x-dir. Kosinus 30 da bilirik kök altda 3 bölünsün 2-dir. 16 bərabərdir 64 üstə gəl 4x kvadrat. Burada 2'lər getdi, elədi 16 kök altda 3 nə elədi? X. Belə elədi. 8, 2x kök altda. Burada elədi 2'lər getdi 16. Buradan da 4x kvadrat çıxılsın 16 kökdə 3 x 64'dən də 16 üstə gəl 48 bərabərdir 0. Hər tərəfi 4'ə bölsəm x kvadrat çıxılsın 4 kök altda 3 x üstə gəl 12 bərabərdir 0. Biz də bilirik ki x çıxılsın kök altda 3'ün 2 kök altda 3'ün nə idi bu? Kvadratı bərabərdir 0. Birinci bu da 12, bu da elədi, bunların hansı 2 idi, belə. Buradan da çıxır ki, x çıxılsın 2 kök altda 3 bərabərdir 0. Buradan da çıxdı ki, x bərabərdir 2 kök altda 3. Deməli, median, B medianı x idi bizdə. Nəyə bərabərdir? 2 kök altda 3'ə. Cavab elədi A bəndi. 22'ni də həll eləmiş olduq sizdən. İndi sizdən keçirik 23-cü çalışmanın həllinə. 23-cü çalışmamız necədir? Trigonometrik tənlidir. Deyir, bu trigonometrik tənliyin, verilmiş trigonometrik tənliyin 0 daxil 2pi intervalın 2pi 0 2pi daxil deyil. Aralığına daxil olan həllər cəminin dərəcə ölçüsünü tapın. Biz də bilirik ki 1 çıxılsın kosinus 2 alfa bilirik ki nəyə bərabərdir? 2 sinus kvadrat alfadır. Mən bunun yerini dəyişsəm, qabağa mənfi çıxsa, yerini dəyişdirəm 0'da mənfi çıxdı, çıxmadı, hasil 0'dır, onun rolu yoxdur. Yaza bilərik, mənfi 1 çıxılsın kosinus 8x 2 sinus kvadrat 4x'dir. Məxrəcdə də kosinus x vurulsun sinus x-dir, bərabərdir 0. Bunun hansı aralıqda? Bu aralıqda həllər cəmini tapmalıyıq. Biz də bilirik ki, burada kosinus x fərqlidir 0 olmalıdır, sinus x fərqlidir 0. Bu həlləri tapma. Yuxarını 0 eləsən, bəlkə o həmin həllərin içində də bunların sıfırları gedir. Onun üçün də mən bunun surət və məxrəcini 2'yə vurub, həmin yuxarını 0'a çevirən vuruqları oradan nə eləməliyəm? Atmalıyam. Biz də bilirik ki, məxrəc eləyəcək burada. Burada məxrəc eləyəcək, keçirik bura. Məxrəc eləyəcək sinus 2x, sinus 2x 0 ola bilməz bilirik. Yuxarıda bu ədədi vuruqları ata bilərik. Sinus 4x də bilirik 2 sinus x, sinus 2x, kosinus 2x deməkdir, sinus 4x. Bunun da kvadratı bərabərdir 0. Biz də bilirik sinus 2x 0'dan ola bilməz. Bizə lazım olmayan həldir. Bunu ixtisar getmək həll itirmirik. İxtisar getsək, onda bununla eyni yüzlü alacaq. Bu şərt daxilində eyni yüzlü alacaq. Hələ yenə də sinus 2x var orada. Sinus 4, sinus 2x vurulsun kosinus kvadrat 2x bərabərdir 0. Yenə də bu sinus 2x 0 olmamaz. Bunu biz atırıq. Hasilin 0 olması üçün deməli kosinus 2x 0 eləmə, onu götürməli. Kosinus 2x 0 olsa sinus 2x ya 1 olacaq ya da mənfi 1. Bunun həllərinin içərisindən, həlləri bunun içərisindəki həllər olur. Bunun həlləri olacaq, bu tənliyin həlli. Buradan da 2x
bərabərdir olacaq, nə? Kosinus 0-ı pi bölünsün 2-də, 2-də 3 pi. Üstə gəl pi, pi k. Bunu da alır. Buradan da eyni güclüdür bu. Eləyəcək nə? X bərabərdir pi bölünsün 4. Üstə gəl pi k bölünsün 2. K daxildir Z. Həlləri tapdıq həllər ailəsi. İndi biz bu həllər ailəsindən bu aralığa daxil olan həlləri tapırıq. Birinci, K-ya 0 versəm, X 0 nəyə bərabər olacaq? Pi bölünsün 4-ə. Bunun içərisindən seçirik. K-ya 1 versək, X1 bərabərdir pi bölünsün 4, üstə gəl pi bölünsün 2. O da bərabərdir 4-də 2, 4-də 3 pi. Üçüncü, K-ya 2 versəm, X2 bərabərdir. Nə olacaq? Pi bölünsün 4, 2-yə vursam pi bölünsün 2-ni pi eləyəcək. Pi bölünsün 2-nin misilləridir. O da bərabərdir 4-də 5 pi. Deməli, 1 həll, 2 həll, 3 həll almışıq həmin aralıqda. Dördüncü də K-ya 3 versəm, eləyəcək K-ya 3 verəndə X3 0-dan başlamışıq biz. Bərabərdir pi bölünsün 4, üstə gəl 2-də 3 pi. Pi'nin 2 pi bölünsün 2-nin 3 misli. O da eləyir 4-də 6, 4-də 7 pi. Üstünə bir də pi bölünsün 2, yəni pi bölünsün 2-də 4-də 2 pi gəlsəm 4-də 9 pi, 2 pi'dən çox olacaq. Deməli, cavab elədir bunlar. Bunların da bizdən cəmi soruşur. Pi bölünsün 4, üstə gəl 4-də 3 pi, üstə gəl 4-də 5 pi, üstə gəl 4-də 7 pi. Pi'ni mən mötərizə xaricinə çıxarsam, orta məxrəc 4, 1, 3, 5, 7. O da bərabərdir 8, 8. 4-də 16. 4-də 16 da nədir? 4-dir. Elədir 4 pi cavab. Deməli, bu aralıqdakı həllərin cəmi 0, 2 pi aralığındakı həllərin cəmi 4 pi ilədir. Bunu da 4 pi də dərəcə ilə deyir tapın. 4-ü 180-də vuranda 720 dərəcədir. Bizi dərəcə ilə soruşur. 720 dərəcə. İndi isə sizlə keçirik 24-cü çalışmanın həllinə. 24-cü çalışmamız necədir? Deyir ki, konusun hündürlüyü oturacağa paralel olan müstəvilərlə bərabər hissələrə bölünmüşdür. F2 ilə F3. Burada F2, burada budur. F2 ilə F3. Bu da F1'dir. Bu da F4'dir. Deyir F2 ilə F3-ün həcmləri cəmi, cisimlərin həcmləri cəmi 52. Deməli F2 üstə gəl F3 bərabərdir 52-yə. Deyir F4'ün cisminin həcmini tapın. F4 cisminin həcmini tapın. Biz də bilirik ki, bərabər hissələrə bölünübsə A-dir, bu da A-dir, bu da A-dir. Hündürlük bölünüb 4 bərabər hissəyə. A-dir. Biz də bilirik bu konuslar hamısı, tam konuslar hamısı bir-biri ilə oxşardır. Mən bunu adlandırsam A, A1, yuxarıdan gələk. Bura olsun A1, A2, A3, bura olsun A4. Bu da olsun B1, B2, B3, B4. Biz də bilirik ki, burada V A3, yuxarıda M olsun. A3, M, B3. Nisbəti oxşardırsa, oxşar fiqurların həcmləri nisbəti oxşarlıq əmsalının kubuna bərabərdir. V, A1, M, B1-ə nisbəti. V, A3,
Bu nəyə bərabərdir buradan bura həcm? F2, F3 bu da olsun F1. F3, F2, F1-in cəminə bölünsün. Bu isə A1 M B1 nədir? F1-dir. F1-ə nisbəti bərabərdir. Nə olacaq? Bunun hündürlüyü 3A-dır. F1-2 A-dır. Bunun nəyinə bərabər olacaq? Oxşar fiqurların həcmlərin nisbəti oxşarlıq əmsalının kubudur. O da elədi nə? 27. Bu da bilirik nə? F2 ilə F3 52-dir. Bunu bilirik. Onda buradan alınır ki, 52 üstə gəl F1 nəyə bərabərdir? 27 F1-ə. Onda F1 bu izə keçsə 26 F1 bərabərdir 52-yə. F1 də bərabərdir 2-yə. Deməli, bu ən kiçik konusun həcmi burada 2-dir. İndi böyük konusun bizdən deyir 4-cü cismin həcmini tapın. F4-ü tapın. Biz də bilirik ki, bütöv konusun F4, F3, F2 üstəgəl F1-dir bütöv konusu. Bunun F1-ə nisbəti oxşarlıq əmsalı necə olur? Burada hündürlük 4A-dır. Balacanki kiçik 2A-dır. Buna nisbətinin nəyi olacaq? Kubuna, oxşar olduğundan. Bizdə bu 52-dir, bu da 2-dir. Oldu nə? F4 üstə gəl 54 nəyə bərabər olacaq? Bu da bilirik 4A-nın aya nisbəti 4 eləyir. 4-ün də kubu 64. F1-imiz də burada neçədir? 2-dir. 2-ni vurursan 64-ə 128. Buradan da F4 bərabərdir. 128-dən çıxırıq 54-dir. O da eləyir 4. 12-dən də 8-dən 4, 4. 12-dən də 5, 70. Cavab elədi 74. Biz deməli sizlə 24-cü çalışmanı həll eləmiş olduq. Cavab elədi 74. İndi sizlə keçirik 25-ci çalışmanın həllinə. 25-ci çalışmamız üstü və loqaritmi daxil olan tənlidir. 2 üstü 25-dir. 2 üstü x loqaritma x əsasdan 8 çıxılsın 3 vurulsun 2 üstü x çıxılsın 2 vurulsun loqaritma x əsasdan 8 üstə gəl 6 bərabərdir 0. Bu tənliyin mümkün qiymətlər oblasti bilirik. Əsasda olduğuna görə, loqaritmanın əsası olduğuna görə olduğu üçün x nə edəcək? X böyükdür 0-dan və x fərqlidir 1-dən. Bunu yadda saxlamalıyıq. Mən bu ikisindən 2 üstü x-i qırağa mötərizə xaricinə çıxardıram. Loqaritma x əsasdan 8 çıxılsın 3 elədi. Buradan da 2-ni çıxarsam mötərizə xaricinə loqaritma x əsasdan 8 çıxılsın 3 elədi. Buradan da loqaritma x əsasdan 8 ortaq vuruqdur. X əsasdan 8. Çıxıram 3 vurulsun 2 üstü x çıxılsın 2 elədi. Bərabərdir 0. Bunu həll eləmək üçün bilirik ki, bunun həlli loqaritma x ancaq bu şərt daxilində, şərti nəzərə alınan. Loqaritma x əsasdan 8 çıxılsın 3 bərabərdir 0. Bir də 2 üstü x çıxılsın 2 bərabərdir 0. Buradan da alınır ki, loqaritma x əsasdan 8 bərabərdir 3-dir. Burada 2 üstü x bərabərdir 2-dir. Burada da eləyir 200 kub bərabərdir 8-dir. Burada da əsaslar eynidirsə, burada x bərabərdir 1. Bir də deyirik, əsas 1 ola bilməz. Bu kənar kökdür. Bu həll alınmadı. Bu kənar kök elədi. Bu həll alınmadı. Buradan da elədi, x bərabərdir 2. Kubu 8 eləyən x 2-dir. 2 isə problemi yoxdur. 2 həldir. Cavab elədi 2. Biz indi sizlə 26-cı çalışmanı həll edəcəyik. 26-cı çalışmamız necədir?
Deyir ki, düzbucaqlı üçbucağın düz bucaq və iti bucaq təpəsindən keçən düz bucaq və iti bucaq təpəsindən keçən mərkəzi O nöqtəsində olan çevrə hipotenuzu 9,6 və 5,4lik iki hissəyə ayırır. Çevrənin radiusunu ala biləcəyi qiymətlər cəmini deyir tapın. Gəl bunu adlandıraq. A, B, olsun C. Burada bilirik ki radiusdur, burada radiusdur. Mən buradan bu da olsun D. Bu da olsun D. Bu da olsun D. Mən buradan bunu birləşdirsəm, bilirəm diametrə söykəmsə bu bucaq nə eləyəcək? 90 dərəcə olacaq. Bu bucaq nədir? 90 dərəcə olacaq. Deməli, D nöqtəsi ilə bölünən hissələr. Biri 9,6, 5,4. Ya bura 9,6, bura 5,4 ya da əksi də ola bilər. Biz də düzbucaqlı üçbucağın biz də bilirik ki, düzbucaqlı üçbucaqların bura adətən buranı C adlandırırdı. Mən belə qaydaları keçəcəm. Gəl belə eləyək. Bura olsun C, A, B, D, bu da elədi, bu da elədi, bu da elədi, bunu dedik birləşdirsək, bura 90 dərəcə olacaq, bura 90 dərəcədir. Deməli, bu düzbucaqlı üçbucağın hipotenuza endirilmiş hündürlüyüdür. Hündürlük üçün belə bir nədir? Xassəmiz var. Deməli, bu düzbucaqlı üçbucaqdır. Hündürlük heç lazım deyil biz üçün. Belə bir xassəmiz var. Tərəf üçün. Bura A-dir, bura nədir? B-dir. Bu da bilirik, buradan bura bu hündürlük olduğundan A-nın hipotenuz üzərində proyeksiyası bura eləyəcək AC. B-nin hipotenuz üzərində proyeksiyası BC-dir. Buradan burada C-dir. Belə bir düsturumuz var. Oxşarlıqla bu üçbucaqlar əslində üçü də bir-birinə oxşardır. Alfa, beta, böyük üçbucaq və burada alfadır, burada betadır. Oxşarlıqdan alınır ki, B kvadrat belə bir qayda çıxarılır. BC vurulsun C. C'miz də bilirik ki, BC vurulsun C. C də bilirik nəyə bərabərdir? Bu hissələrin cəminə. AC ilə BC bizdə verilib. AC ilə bizə BC verilib. AC-miz yerləri dəyişik ola bilər AC ilə BC-nin. AC ilə BC-nin yeri. C nəyə bərabərdir? AC üstəgəl BC-yə. AC üstəgəl BC də 9,6 üstəgəl 5,4-dür. O da elədi 15. Mənə deyir ki, nəyi tapın? B-də bizdə neçədir? 2 yerdir. Bunu hələ 2 yerin nəyə yazmaq olar? B 2 yerdir. 2 yerin kvadratı. Onda nə olacaq? 4 yer kvadrat. 4 yer kvadrat bərabərdir. BC vurulsun C. Buradan da alınır ki, R bərabərdir. Kök altda BC vurulsun C-nin nəyə nisbəti? 4-ə nisbəti belə kökdə. R budur. Bizə də R-i deyir. Çevrənin radiusunu ala biləcəyi qiymətlər cəmini tapın. Birinci halda mən BC-ni bir dəfə 9,6, AC-ni 5,4, bir də əksinə götürürəm. BC-ni birinci dəfə götürürəm 9,6. BC bərabərdir 9,6 olsa, C-miz də bilirik ki, həmişə neçədir? 15-dir. Bunu bilirik. Onda R1 bərabərdir 9,6 vurulsun 15 bölünsün 4. 9,6-nı da 15'ə vuranda 125, o da 9, 10, 9, 5'in 45, 135, o da 9, 144. 4'də 144. O da eləyir nə qədər? 144, 4, 36, bu da elədi 6. İkinci halda BC-ni biz götürürük
yerlərin dəyişiri 5,4. Onda R2 bərabərdir. Kök altda 5,4 vurulsun S yenə də 15'dir. 15 bölünsün 4. Biz də bilirik ki 5'i 15'e 75, 0,4 15'e 6 elədi 81. 4'də 81. Buradan da elədi 2'də 9. 2'də 9 da nədir? 4,5. Deməli nə oldu? 6 4,1. Radiusları cəmini tapın. R1 üstə gəl R2 nəyə bərabər olacaq? 6 üstə gəl 4,5. Cavab elədi 10,5. Beləliklə biz 26-cı çalışmanı da həll eləmiş olduq. 26-cı çalışmanı da həll eləmiş olduq. İndi keçirik sizlə 27-ci çalışmanın həllinə. 27-ci çalışmamız necədir? Deyir funksiyalar üçün uyğunluğu müəyyən edin. Burada hansı funksiyalardır? Y bərabər fx bərabər kök altda x 1 bölünsün x mənfi x kub. Deyir artır, azalır, təyin olması nədir? Bunları mən hansı rübdə yerləşirkən qrafiklərində çəkim. YX. Biz də bilirik ki, kök altda x-in qrafiki, bunları müxtəlif rəydən çəkək. Bu oldu, hələ birincinin qarı ilə çəkək. Kök altda x-i. Bu oldu, y bərabərdir kök altda x-dir. 1 bölünsün x-in qrafiki. Rəyli qırmızı ilə çəkək. 1 bölünsün x, birinci və üçüncü rübdə yerləşən nədir? Hiperboladır. Mənfi x kub belə gedir artan. Mənfi x kub tərs qollar dəyişir yerin. Belə aşağı. Bunu da yaşılla çəkək. Y bərabərdir mənfi 1 bölünsün mənfi x kub. Mənfi x kub. Bunu çəkdik. Bu oldu mənfi x kub. Bu kök altda x. Bu da y bərabərdir. Y bərabərdir 1 bölünsün x. İndi gəl bunlara cavab ver. Qrafiki 1 və 3-cü rübdə yerləşən, adlandıraq bunları 1, 2, 3. 1, 2, 3. Birinciyə kök altda x-dir. O heç. 1 və 3-də yerləşən hansıdır? 1 və 3-cü rübdə 1 və 3-cü rübdə. Bu da 1-ci rüb, 2-ci rüb, 3-cü rüb. Bu da 4'dür. 3'də yerləşən hansıdır? Qırmızı. Yəni nə elədi? O da elədi 1 bölünsün x. 2'yə uyğundur A. Sonra bütün ədəd oxunda azalan. Bütün ədəd oxunda azalan funksiya. Bu da azalandı, amma 1 bölünsün x. Onu deyirsən mənfi sonsuzluq 0'da və 0 müsbət sonsuzluğun hər birində ayrı-ayrıda 0'da təyin olunmayıb, azalandı. Bütün ədəd oxunda azalan mənfi x kubdur. 3. B. Sonra təyin olması 0'dan böyük. Kök altda x bir tərəfə gedir. Kök altda x də birincidir. Təyin olması C. 0, 0 nöqtəsi funksiyanın qrafikına nədir? 1 bölünsün x-ə aiddir. İkincidir. O da elədi D. Bir də nə tək, nə cüt funksiya. 1 bölünsün x də təkdir, mənfi x kub da təkdir, kök altda x-in təyin olması simmetrik deyil, nə təkdir, nə cütdür. Y bəndi ona aiddir. Bunu da həll eləmiş, 27-ni həll eləmiş olduq. İndi keçirik sizlə 28-ci çalışmanın həllinə. 28-ci çalışmamız necədir? %28'də nə deyir? Deyir ki, 5 ədəd ağ deməli nədir? Ağ 5 ədəd. 3 ədəd boz 3 ədəddir. 2 ədəd qara 2 ədəddir. Qara 2 ədəd.
Dovşan saxlanılan yerin qarşısındakı düzbucaqlı şəklində sahənin 3 tərəfi çəpərlənir. Dovşanların hər gün əvvəlki gündən eyni miqdarda çox olmaqla yem verilir. Hər gün eyni miqdarda. 20 gün müddətində nə qədər verilib? 135 kiloqram yem verilib. 135 20 günə. Deməli nə eləyəcək burada? Əslində hər gün bu ədədi, birinci gün M1, M2, 20 gün. Üstəgəl M20 nəyə bərabərdir? 135 kilo. Belədir. Yəni bu S20-dir əslində. Belə. İndi gəl suallara cavab verək. Deyir, çəpər üçün 40 metr dəmir tordan istifadə etməklə ən böyük sahəyə malik düzbucaqlı alınmışdır. Düzbucaqlının tərəflərini, ölçülərini tapın. Bunu həmişə bilirik ki, perimetri ən az sahəsi ən böyük kvadratdır. Amma biz bunu sizlə özümüz nə edəcəyik? Çıxardacaq. Bura olsun X, bura olsun Y. Çəpər üçün 40 metr dəmir tordan edir. Deməli, perimetri. Bunu kitabın, testin özündə səhv cavab tapıblar. 2 vurulsun X plus Y perimetri. Nəyə bərabərdir? 40-a. Buradan da çıxır ki, nədir? X plus Y bərabərdir 20-dir. Lazım olsa Y bərabərdir 20 çıxılsın X əvəz edəcək. Deyir, sahəsi ən böyük. Sahə də bilirik ki, S nəyə bərabərdir? X, Y-ə. Y-in yerinə bunu gətirib 20.000 çıxılsın X-i yazıram. X vurulsun 20 çıxılsın X. Bu da eləyəcək mənfi X kvadrat. Üstəgəl 20X. O da bərabərdir mənfi X çıxılsın 10'un kvadratı. Yaza bilərəm, tam kvadratını ayıraram. Eləyəcək üstəgəl, çıxılsın üstəgəl oldu. 22 üstəgəl 100'dir, çıxılsın 100'dir, üstəgəl nədir? 100'dir. Deməli, bunun sahəsi, biz də bilir, bu kvadrat üzərində ən böyük qiymət alması üçün X nə olmalıdır? 10 0 eləməlidir. Yəni, X bərabərdir 10'dir. X bərabərdir 10'dursa, Y də nəyə bərabərdir? 20 çıxılsın 10'dir, X-dir, o da elədi nə? 10. Deməli, ölçüləri 10-10, yəni tərəfləri 10 olan kvadrat olmalıdır ki, perimetri 40 olsun, sahə ən böyük eləyəcək. Sahə də eləyəcək 10 vurulsun 10, 10'un kvadratı burada bilinir, 100'dir. Amma məsələn, cavabda orada olar 10-20 niyə hesab edir? Birin X götürüb, o birin 20 çıxılsın, 40 çıxılsın 2X, 40 çıxılsın 2X bölünsün 2 olmalıydı orada. Sonra yemək zamanı bütün dovşanlar düz xətt boyunca düzülürlər, yemək yeridir, düzülürlər. Boyunca neçə dənədir? 5, 4, 5, 4, 3, 2'dir deyəsən. 5, 4, 5, 3, 2. 5, 3, 2. 5, 3, 2'dirsə A5, boz 3, A5, boz 3, qara 2'dir. Deyir, yemək zaman belə düzülürlər. Bu zaman eyni rəy dovşanın yan-yana gəlməsi hadisəsinin ehtimalını tapın. Burada 3 cür dovşan var. 5'i də ağlar yan-yana durmaq üçün 5 faktorial. 5 faktorial. 3'ü də yan-yana durması üçün 3 faktorial. Bir də ikisi də yan-yana, bunların hallar sayı bu qədərdir. Bir də bunlar birinci ağlar, ikinci bozlardır durub, üçüncü qaralar. Amma bunlar da yerlərini dəyişə bilər, ona görə bura 3 faktorial. Bu oldu əlverişli hal. Bütün hallarda nə olacaq? 5, 3, 2 cəmi nə qədərdir? 10 dənə. Məxrəcdə də 10 faktorial olacaq. Ehtimalı budur. Əlverişli halların, bütün halların sayını. Əlverişli hal 10 faktorialdır. 5 dənə yan-yana durub 5 faktorial hal var, 3 faktorial. Bunların da baş verir. Mümkün bir-birinə hasilidir. Onlar da öz yerində bir-birini dəyişmək üçün 3 faktorial. O da bərabərdir. 5 faktorial getsə 6, 7, 8, 9, 10 qaldı. Bu da elədir 6, 6, 2. Bu 6 da getdi. 2 ilə də 10 getdi. 5 qaldı. 1 qaldı. 6 ilə 9 3'ə getdi. 3 qaldı. 2 qaldı. 8 ilə də 2 getdi. 4 qaldı. 1 qaldı.
7, 4, 3, 5 bərabərdir 7, 7, 4, 3, 5, 7, 4'ün 28, 28'i də 5'ə 140, 140'ı da 3'ə 420. 420'də nə elədi? 1. Cavab elədi 420'də 1. Beləliklə biz 29-cu məsələni də həll eləmiş olduq. İndi sizlə keçirik 30-cu məsələnin həllinə. 30-cu məsələmiz necədir? 11-ci gün verilən yem miqdarı 7-ci gün verilən yem miqdarından 2 kiloqram çoxdur. Biz də yəni M11 çıxılsın 7-ci gün. M7 7-ci gün verilən 2 kiloqram. Bax, niyə yazmır? M7 bərabərdir nədir? 2. Bir də demişik ki, bütün 20 günə nə qədər verilib? Eyni qədər artıb eləyib nə? 135 kilo. Yəni S20 nəyə bərabərdir? 135. Bizə nəyə tapmalıyıq? Deyir ki, birinci gün nə qədər yem verilib? M1'i tapmalıyıq biz. Biz də bilirik ki, M1'dən M7 bu 4 deyilədir. Hər gün D qədər artıq veriblərsə 4D bərabərdir 2. Yəni buradan da çıxır ki D bərabərdir nədir? 2'də 1. Bunu tapdıq. S20 nədir? 2M1 ədədi silsilədən bilirik ki üstə gəl D vurulsun 20 çıxılsın 1 bölünsün 2 vurulsun nədir? 20'dir. Bərabərdir 135. D'nin yerinə biz 2'də 1 yazırım. Bununla bu ixtisar getdi. 10 qaldı burada. Onda nə olacaq? Buradan çıxır ki 2M1 üstə gəl 19D. D'nin də yerinə 2'də 1 yazıram. Nəyə bərabərdir? 135'i 10'a böləndə 13/10'da 5. Buradan da 2M1 bərabərdir 19'u 2'ye böləndə 9/13/5 çıxılsın 9/5. Nə elədi? Cavab elədi 4. Buradan da M1 bərabərdir 2. 2'ye bölsün 2. Cavab elədi. Birinci gün 2 kiloqram yemək verilibdir. Birinci gün nə qədər yem verildiyini hesablayın. Beləliklə biz bütün məsələləri həll eləmiş olduq. Əgər izahı bəyəndinizsə videonu da bəyənin, paylaşın, daha geniş auditoriyaya yayılmış olsun. Yeniliklərdən xəbərdar olmaq üçün kanala abunə olun. Kanalda bir çox abituriyentlərə və müəllimlərə lazım olan çalışmalar, model testlər, əvvəlki illərin model testləri vardır. Hələlik sağ olun, hörmətli dinləyicilər.